Salam hörmətli kanal izləyicilərimiz, Xırdan şəhərində yeni bir mənzil təqdim edirik. Mənzilimiz 16 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir, Prospekt yolun kənarıdır. Qupçalı bir mənzildir. Mənzilimiz bir otaqdan iki otağa düzəlib. Ümumi sahəsi 56 kvadrat metrdir. Gördüyünüz kimi bura mənzilimizin qonaq otağıdır bu formada. Yer döşəmə parketdir. Girişdən sağda sanitar qovşağımız yerləşir. Duş kabina və digər avadanlıqlar qurulaşdırılıb. Çox gözəl yeni bir təmirdən çıxmış mənzildir. Çox işıqlıdır. Sizi yataq otağı ilə tanış edeyim. Bura mənzilimizin yataq otağıdır. Yataq otağından qarşıda mətbəxə pəncərəsi var. Bura mənzilimizin mətbəxidir. Formada mətbəx mebeli yığılıb. Mətbəxdən sağda balkonu yerləşir. Mənzilimizin yer kerami granit, altı istif oldu. Çox gözəl bir mənzildir. Mənzili əldə etmək istəyən müştərilərimiz üçün altta şərhlərimizdə qeyd ediləcək. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər.